O qız bu evə qayıtmayacaq. Söhbətimiz bitdi. Onda mən də burdan getməli olacam. Nə dedin? Yəqin uşağınızın atasız böyüməyini istəməzsiniz. Axı, heç kim yoxdur. Salam. Ay Allah, sən nə oyun çıxarırsan? Sənə görüm lənətə gələsən, Əlişir. Sən nə inadın, hə? Lənətə gələsən. Yox, bu ola bilməz. Sənə dedim kəs səsini. Kəsməsən, nə inəcəksən? Sən lənətə gələsən.